Müdafiə Naziri General Polkovnik Zakir Həsənov isə bugün keçirdiyi müşavirə zamanı Ermənistan Silahlı Qüvvələri tərəfindən törədilə biləcək istənilən təxribatın qarşısının bundan sonra da dərhal və qətiyyətlə alınması barədə konkret tapşırıqlar verib. Nazir Ali Başkomandanın tapşırığına əsasən bölmələrimizin yeni yerləşmə mövqeləri məntəqələrində xidməti döyüş fəaliyyətinin təşkili ilə bağlı digər dövlət qurumları ilə qarşılıqlı əlaqədə zəruri tədbirlərin qısa müddət ərzində başa çatdırılmasının vacibliyini diqqətə çatdırıb. Eyni zamanda şəhid ailələri və döyüşlərdə sağlamlığını itirən hərbi qulluqçuların daim diqqət mərkəzində saxlanılması və onların qayğılarına xüsusi həssaslıqla yanaşılması barədə müvafiq göstərişlər verib. Müşavirənin sonunda qoşun xidmətinin, şəxsi heyətin xidməti və sosial məişət şəraitinin tibbi təminatının daha da yaxşılaşdırılması, həmçinin azad edilmiş ərazilərdə mühəndis tədbirlərinin davam etdirilməsi ilə əlaqədar vəzifəli şəxslər qarşısında konkret tapşırıqlar qoyulub.